Hazırlıqlar başlayıb burada. Gəl Aybəy. Salam, xoş gördük. Yorulmayasız. Həmişə iş başında, həmişə xoş günlərdə belə işləyib yorulasız. Deməli, bu bayrağı Elmar müharibədən gətirib. Müharibədən. İkinci vətən müharibə. Görsən, dəcəli orada eşkizlər dəcəlidir. Elmar bəyimiz bu bayrağımızı müharibədən gətirib. Görürsünüz, o müharibənin izləri də var orada. Nə gözəl. Bir adətimiz də var. Kimin evində, bizim ləzgilərdə belə bir adətimiz var. Kimin evində toy olsa, kəlayığı, qırmızı kəlayığı mütləq olmalıdır evin damında. İndi onu da hazırlayıb qoyacaqlar. Bəy evinə aiddir o, yoxsa gəlin evinə? Bəy evinə toy olur. Kimin evində gəl, toy anam. Varsa... Gəl. Salam, xoş gördük. Siz də gəlin. Bibisidir. Bəyin bibisi. Xoş gördük. Yaxşı, siz necəsiniz? Öldükdəsiniz, yemək pişirirsiniz, hə? Gəlirəm, orada gəlirəm. Mətbəx səsinə də gələcəm. Sizin üçün qəşə hədiyələrimiz də var. Azdan çoxdan, o deyir, payımız olsun. Allah razı olsun. Çox sağ olun. Xoş gəlmişsiniz, həmiş siz gələsiniz. Həmişə belə şadlıqlarda, toylarda. İnşallah, ay Allah. Allah pis gün göstərməsin. Amin, inşallah, amin. Amin. Allah razı olsun. Mənə nə maraqlıdır? Bəli. Niyə kəlağayı məhz, yəni bəy evində asılır? Bizdə həmişə adətdir bəy evində. Onun bir, yəni səbəbi, bir mənası. Valla, bilmirəm də atababalarımızdan çoxdan hələ olub da bizdə. Hər bir bölgənin özünə məxsus adəti, ənənəsi var. Burada da ən əsas adətlərdən biri odur ki, toydan bir gün qabaq, toy evində, yəni bəy evində, kəlağayı asılır evdən. O da birazdan asılacaq. Asılacaq, bəli, asılacaq. O da... Mətbəxə, deyəsən, sən baxırsan. Mən baxmıram, mən də qonaq gəlmişəm. Mətbəxə kim baxır? Mətbəxdə indi. Haradadır? Bu ocaqlar harda qalanıb? Burada, gəl. Gəl. Qusarın Laza kəndinin bir adəti var. Bura gəldim, burada öyrəndim ki, toy günü toy evində, yəni əsasən bəy evində, evin damından belə bir kəlağayı asılır. Bunun səbəbini də soruşdum, deyir, dədədən, babadan, ta əvvəllərdən bu gələn bir adətdir. Bəli, deməli bu qırmızı kəlağayı kimin evində toy varsa, o bildirir ki, deməli bu evdə toy var. Bizim köhnə adət, ona ləzgi dilində tarax da deyirlər. Tarax deyirlər. O bayrağı da, Azərbaycan bayrağı da Elmar balamız cəbhədən gətirib, müharibədən gətirib. Kişi oğlu gətirib, burada yasıb burada. Nə deyəcəkdim? Deməli, qırmızı, ancaq qırmızı kəlağay olmalı da, başqa rəng yox, ancaq qırmızı olmalı da. Deməli ki, burada, bura gəlsəniz, hansı evin damında qırmızı kəlağay gördünüz, bilin ki, həmin evdə xeyir iş var və həmişə də bütün evlərdə xeyir iş olsun. Aslında orada prosesləri gedir. Bayağı əziyyət çəkirsiniz, deyəsən. Bəyimiz də çıxıb dama. Bəyimiz də kömək edir. Ay, bəy, sən ehtiyatda ol sabaha kimi. Qadan qalım. Özünü qoru. Nəsə dedi, ləzgi deyiniz, amma başa düşmədim o birisi. Hə, yorulmayasız, yorulmayasız. Gedək biraz da bu mağarın için çəkək.